Sizin position data business intelligence analysti. Business Ümumiyyətlə, business analyst ilə data scientist və ya data analyst'in fərqi var mı? Əgər varsa, nələrdir bununla bağlı fikirlərinizi bölüşə bilərsiniz? bəli. Bizim şirkətdə əslində, yəni bizim gördüyümüz işlər çox diversdir. Bir çox şeylər görürük. Yəni onun adına data scientist də demək olar. Bəzi kontekstlərdə fərq eləmir, amma ki bəzi kontekstlərdə fərq eləyir. Yəni Amazon üçün data scientist ayrı şeydir, business intelligence ayrı şeydir, business analyst ayrı şeydir. Mən əsasən o data science tool-lardan əlavə optimization işləri görürəm. Yəni Amazonun Avropa Birliyi ərazisindəki delivery chain-in supply chain-in optimallaşdırılması və onun simulyasiya modelləri qurum işini görürəm ki, sırf data scientist bu işi görə bilməz. Mənim background-um industrial engineer-dir, yəni sənaye mühəndisiyəm mən. Və business analyst bu işləri görür. Data scientist-sə dediyim o sırf bizim nəhəng database-imiz var. Milyonlarla gündəlik data yığılır ora və onları analiz eləyib şirkətə nəsə dəyər qazandıracaq analizləri eləyən insanlardır, data scientistlər. Business intelligence isə biraz daha, yəni səbəbini bilmirəm, amma Amazonda daha prestijli sayılır business intelligence engineerlər. Onların maaşı da digərlərinə görə yüksək olur. Onlar daha, yəni anladığım qədərindən biznesə daha çox qiymətli dəyər qazandıracaq layihələr üzərində işləyirlər və onların işinin bir hissəsi data analysis-dir, data scientist-dir. Eləcə də onlar biznesin işləmə tərzindən də məlumatları var. Ümumiyyətlə, bu sahəyə başlamağınız necə oldu? Yəni sırf business intelligence ya daha doğrusu data analytics sahəsinə. Çünki mən sizə baxıram, profilinizə baxdım bayaq LinkedIn-də. Orada background-ınız dediyiniz kimi industrial engineering-dir. Sonra səhv eləmirəmsə business and economics üzrə master eləmisiniz. Və supply chain də var orada dediyiniz kimi. Yəni bunların hamısının o keçidi data science-a, data analytics-ə keçidi necə oldu? Ümumiyyətlə çətin oldu mu və yəni bu proseslərlə danışa bilərsiniz mi olsun? Mən dediyim kimi biz yəni mən sənaye mühəndisi oxumağımla həm də bir növ fəxr edirəm. Çünki bizim işimiz çox diversdir. Sənaye mühəndisliyi bitirən insan layihələrin idarə olunmasından tutur. Data science, business analytics tutur. İstehsalat, supply chain idarə olunması, optimallaşdırma işləri. Yəni çox geniş bir portfoliyomuz var. Və mən də başladım istehsalatda, ambarda başladım. İstehsalat, logistika işi gördüm. Dubayda istehsalatın planlaşdırılması və optimallaşdırılması işi gördüm. Amma müəyyən yerdən sonra məndə yəni bu tipik istehsalat sahələrinin get-gedə daha kiçildiyini, yəni mən bunu paylaşmışdım Facebook-da da bir çox yerdə. Get-gedə istehsalatın payı azalır. Yəni xüsusən bu pandemiya dövrü onu göstərdi ki, internet üzərindən qurulan bizneslər gələcəyin həqiqətən bizneslərdir. Bu krizis içində Amazonun stok hissələri indi rekord vurur. Yəni Amazonun hissələri bu dəqiqə tarixinin maksimumundadır. Yəni mən bu şeyləri bir növ daha özümdə onsuz da düşünürdüm mən ki, bu data ilə və onlayn işlərin gələcəyi çox böyükdür. Və bu mənada bir karyerimdə bir shift gözləyirdim. Və belə bir fürsət yarandı Dubayda işləyərkən mən əvvəlcə LinkedIn-də gördüm. Sonra onlara sənəd verdim və onlar interview elədilər. Yəni interview eləyəndən sonra yəni müsbət yanaşdı. Hətta interviewda özləri dedilər ki, bizim axtardığımız insan sənsən. 2 gün sonra job offer gəldi və mən bunu qəbul elədim. Yəni burada Amazonda işləməyin adının, yəni CV üçün adı prestijindən əlavədə, yəni həqiqi mənada gördüyümüz işlərin miqyası da böyükdür. Gündəlik təkcə EU ərazisində milyonlarla sifariş olur və biz bunun optimallaşdırılmasını eləyirik ki, şirkətə ən ucuz bunu təşkil eləmək necə başa gələr? Yəni bu işin özü əslində məni həyəcanlandırır, exciting yəni ingilislər demişkən. Və o mənada həm də gələcək baxımından bu sahədə, bu e-commerce sahəsində baş çıxaran insanın istənilən sahədə daha idarə yəni belə idarəçi menecer vəzifələrində daha çox daha şeylər əldə edə biləcəyini düşünürəm. Ona görə burada mən özümü bir növ məktəb kimi görürəm. Amazonun diğer işlediğim birçok şirketlerden böyük farkları var.
Bunun danışmaq olar yaxşıdır ya pisdir, amma həqiqi mənada Jeff Bezos'un ciddi biznes anlayışları var və Amazon'un özünün bir növ ideologiyası var. Yəni bura işə girəndən bir növ ideologiya insanlara aşılanır. Amazon leadership prinsipləri var demişdim sən də, yəqin ki oxumuş olarsan. Və hər bir işdə, hər bir qərarda, hər bir xırda şeydə bu qərar bu prinsiplərə riayət olunmasını gözləyir. Və hər il Jeff Bezos stakeholderlara məktub yazır və hər dəfə də bunu qeyd eləyir ki, ilk gündə, ilk yazdığı məktubda qeyd edilən prinsipləri hələ də saxlayır və bu mənada yəni biznesin böyüməsi o prinsiplərdən asılıdır. Yəni mənada dediyim kimi xülasə keçsək, bəli, mən CV-mdə başqa işlər də görmüşəm, istehsalat, supply chain və s. Amma dedim ki, mən gələcəyi çox yerdə deyirəm, yazıram, yəni data ilə bağlı işlərdə görürəm. Bu artıq sir deyil ki, online platformalar və data, bu ikisini birləşdirən bizneslər gələcəyin uğurlu modelini təşkil edir və mən də burada özümə gələcək gördüyüm üçün keçdim bu biznesə. Siz qeyd elədiniz ki, Amazona keçmək sizin üçün uğurlu seçim idi, düzgün seçim idi. Amma yəqin ki, mən belə başa düşürəm ki, hər işdə müsbət tərəflər olduğu kimi, yəni mənfi tərəflər də var. Sırf yəni bu şirkətlə bağlı və sırf öz sahənizlə bağlı. Yəni data analytics də sizin müsbət və mənfi tərəflər Amazon daxilində yəni müsbət tərəflərdən daha çox danışdınız, daha çox mənfi tərəflərdən nə deyə bilərsiniz əgər varsa? Yəni. Yəni mən gördüyüm işin bir düzü mənfi tərəfini görmürəm. Yəni indi bizneslər elə qurulub ki, sən şirkətə heç bir dəyər qatmasan və yaxud da mənfi bir şey olsa səninlə yəni müqaviləni uzatmırlar. Yəni. O mənada yəni özüm üçün mən bir mənfi bir şey görmürəm. Bizim işlədiyimiz komanda, yəni mənim işlədiyim komanda da burada EU ərazisində ən göz qabağında olan, belə prestijli sayılan bir komandadır. Bir növ buradakı biznesin ürəyi sayılan komandadır. Yəni orada olmaq da öz üstünlükləri var. Yəni mən mənfi bir şey görmürəm bu işdə. Bəlkə nə bilim kimsə istehsalata təbii ki maraqlı, fiziki biz iş görmürük. Yəni ancaq bizim işimiz internetdir, datadır, bu şeylərdir. Amma bəzi insanların marağı var ki, istehsalat olsun, tikinti olsun, layihə olsun. Onlar üçün bəlkə buradakı işlər məntiqli gəlməyə bilər, amma belə mənfi bir şey görmürəm mən. Aydınlıq. Bəs sırf Amazon'da bu e-commerce'dir. Buradaki sizin gördüğünüz iş sizce diğer şirketlerde aynı pozisyonda görülen işlerden ne derece farklıdır? Mesela çünkü healthcare'de bu dakika çok meşhurdur data analytics. Sırf sizin şirketteki görülen bu işler, hallelediğiniz problemler diğer şirketlerden neyle farklanabilir? Bu data science'da olan tool'lar deyək də, yəni bunlar standartdır. Başlayır sadə şeylərdən, regressiya analizindən, clustering'dən, k-means'dən, sonra daha mürəkkəblərdə machine learning, neural networks və s. Yəni bunlar bizim əlimizdə olan alətlərdir. Və bu alətlər istənilən növ data ilə işləyə bilər. Demirəm ki, hər dəfə 100% eyni metodologiya işləyəcək. Amma bunlar sabit, stabil metodologiyalardır ki, böyük əksəriyyətində bunları istifadə edirik. Yəni bu data ilə istəyir e-commerce-də iş gör, optimallaşdırma işi gör, istəyirsə healthcare-də də görmək olar. Eyni məntiqlə, eyni tool setlərlə. İndi amma böyük şirkətlər özü çalışır ki, öz alqoritmlərini qursun. Bu mənada da Amazonun özünün müəyyən inkişaf elətdirdiyi alqoritmlər var ki, bunlar patentləşdirilir və kənara bu haqda danışmaq qadağan olunur. Yəni bu kimi şeylər var ki, indiki dövrdə şirkətə kompetitiv, artıq o open source olan şeylər ki var. Bunlar klassik metodologiyalarda hər yerdə doludur. Yəni edX.org, Coursera, yəni bunu başlayan hər insan o data ilə həmin işləri görə bilər. Amma artıq növbəti bir era başlayır ki, kimlər ki bunlardan daha ağıllı, o metodologiyanın üzərinə öz müəyyən modifikasiyalar deyim, müəyyən heuristics deyirlər. Yəni heuristik metodlar qurmaq olsun. Bu kimi şeylərlə üstünlük qazanır. Və Amazon da bu mənada, yəni bu sahəyə ciddi diqqət ayırır.
Siz metodlardan danışdınız. Ümumiyyətlə, sırf sizin işinizlə bağlı ən çox istifadə elədiyiniz metodlar hansılardır və texnologiyalar hansılardır? Məsələn, Python ən məşhurlarından biridir, amma digərlərindən də yəqin ki, istifadə edirsiniz. Onlarla bağlı nəsə məlumat verə bilərsiniz? Bizdə yəni mən Python, R, Java, yəni bu proqramlaşdırma dilləri arasında diskussiya gedir. Biri deyir bu yaxşıdır, o pisdir və s. Mən başlanğıcdan Python öyrəndim və mən karyeram ərzində elə bir şey olmayıb ki, onu Python-da həll eləyə bilməyim. Yəni biznesdə nə varsa, nə lazımdırsa, hansı analiz lazımdırsa, hansı alqoritma lazımdırsa, mən onu orada qura bilmişəm. Amma fərq onda yaranır ki, məsələn, R-da bir sətirlə elədiyin şey Python-da 3 sətirdə yazırsan kodu, Java-da 10 sətirdə yazırsan. Bu şeylər var. Bəzi proqramlaşdırma dillərinin optimal istifadə şeyi ayrıdır. Məsələn, Java-da bu Android proqramlar yazılır, müəyyən application-lar yazmaq üçün idealdır. Python-da belə bir şey biraz şey səslənir. R sırf data science üçün qurulmuş bir şeydir və R bəzi hallarda sürətlidir. Onu istifadə edən yoldaşlar da var, amma 90% Python deyərdim mən. Və dediyim kimi, yəni klassik metodologiyanı biz hər gün istifadə edirik. Regresiya analiz dərindən istifadə edirik. Neural networks istifadə edirik. Clustering, k-means-dən, random walk-undan hamısı müxtəlif növ işlərdə hamısından biz istifadə edirik. Və onlardan da əlavə optimallaşdırma dediyim kimi, optimallaşdırma da daha çox data science-dən əlavə müəyyən mühəndislik bacarıqları istəyən bir sahədir və onu kodlaşdırırıq özümüzə məxsus metodologiyalarla ən ucuz şəkildə bunu necə təşkil eləyə bilərik? Bu milyonlarla paketin gün ərzində çatdırılmasını və biz bu kimi məsələləri həll edirik. Aydındır. Və yəqin ki, baxmayaraq ki, nə qədər təcrübə olmasına nasıl olmayaraq, yeni bu sahə hər gün yeniləndiyi üçün sizə də yeni bacarıqlar tələb olunur, yeni metodlardan istifadə edirsiniz hər keçən gün. Bunun üçün siz özünüz şəxsən necə inkişaf elətdirirsiniz özünüzü? Mən uzun müddət bu onlayn kurslardan edX.org-da mənim hesabım var və imkan düşdükcə təzə bir şey götürüb öyrənirəm. Yəni indiki sən də dediyin kimi vəziyyət elə bir sürətlə inkişaf eləyir ki, bu gün sənin bildiklərin, bu gün state of the art sayılan şeylər sabah banal gündəlik şeyə çevrilə bilir. Və o mənada iş marketində də böyük rəqabət yaşanır. Yəni Hindistandan minlərlə alqoritmləri əzbər bilən insanlar yəni gəlirlər Avropaya. Bunlara yəni təhsil sistemi elə olub ki, elə öyrədiblər. Yəni bəziləri pi rəqəmini 100-cü nə bilim şey desimala qədər əzbər bilən insanlar. Yəni müəyyən şeylər var ki, Çindən olsun, güclü layihələrdə işləmiş bilikli bacarıqlı insanlar gəlirlər və istər-istəməz Qərbdə, Avropada, Amerikada böyük rəqabət yaranır. Böyük rəqabəti də keçmək asan deyil. Yəni bir pozisiya açılır, ora 1000 nəfər apply eləyir və bunun üçün sən də dediyin kimi özünü update eləməyin həmişə vacibdir və bu mənada mən edX.org-dan əsasən oranı istifadə edirəm. Amazon daxili kurslarda da var. Machine learning və s. O kurslarda da bacardığım qədər iştirak edirəm. Yəni əsasən bu formada. Uzun müddətdir ki, artıq mən yəni fiziki formada kitab alıb oradan hansısa texniki şeylər öyrəndiyimi xatırlamıram. Ancaq onlayn mənbələrdən istifadə edirəm. İstər yəni yeni proqramlaşdırma dili olsun, yəni bu kimi şeylər. Öyrənməyin sonu yoxdur. Aydındır. Bəs əgər sizin əlinizdə hər hansı bir şans olsaydı geriyə getmək kimi bir məsələn 10 il geriyə getmək, siz düşünürsünüz ki, nə isə fərqli eləyərdiniz bu sahədə, yəni bu sahə ilə bağlı və yaxud başqa sahəyə maraq göstərərdiniz? Yox, mən düşünmürəm. Yəni elə bir peşmançılığım yoxdur. Çünki mən liseyi bitirəndə mən əsas kimya mühəndisliyi fikirləşirdim və bu mənada Boğaziçi Universitetinə qəbul olmuşdum ki, o zaman üçün o deyə məsələn 1000 nəfər götürəndə Boğaziçi 30 nəfər xarici tələbə götürmüşdü və orası tək YÖSN-ə yox, mən SAT vermişdim, müəyyən yüksək ballar yığmışdım və bu mənada mən özümü kimya sahəsində görürdüm. Amma ODTÜ-yə sənəd verəndə sənaye mühəndisi yazmışdı və ikisinin arasında qaldım.
Yaxşı ki o vaxtı yön verən insanlar oldu, müəllimlərim oldu, yəni valideynlərim oldu. Bu sahəyə məni göndərdilər. Bilmirəm, bəlkə kimya mühəndisi üzrə getsəydim də müəyyən şeylər yenə əldə eləyərdim, amma mən bu sahəni seçdiyim üçün heç vaxt peşmançılıq çəkməmişəm. Və hər işimi iş görməkdən, maddi qazanc yerinə əlavə yeni şeylər öyrənmək üçün bir fürsət kimi görürəm. İndi onsuz da çox sürətlə cərəyan edir hadisələr. Amazonda maksimum 3 il, 4 il, 5 il, yəni oturub burada 15-20 il qalan insanlar azdılar. Yəni insanlar burada böyüyürlər, daha böyük şirkətlərdə, daha böyük idarəçi vəzifələrinə keçirlər. Mən də o mənada, yəni işlədiyim işləri əlavə olaraq özümü inkişaf elətdirmək üçün bir sahə olaraq görürəm. Bu mənada işdə də mən networkingə önəm verirəm. Bizimki qlobal şirkətdir, Seattle-da mərkəzimiz var, oradakı komanda ilə işləyirik və Amazonun içində daxili geri dəyişmə çox asandır. Yəni, əgər bir menedjer Seattle-da səni bəyənsə və sən də buna razı olsan, bitdi getdi, yəni səhəri gün öz müdürünə deyirsən ki, mən gedirəm, orada sənin üçün viza açırlar, hər bir işini görürlər, sən də gedib oradan işləyirsən. Yəni, bu mənada bunların hamısı fürsətdir, amma hər fürsəti də zamanında dəyərləndirmək lazımdır. Mən isə 5 aydır gəlmişəm Lüksemburda, indidən atlanıb düşmək, yəni müəyyən biznesində öz qaydaları var ki, onlara riayət eləmək lazımdır. Vaxt özü diktə eləyir, bir il, iki il, üç il keçir, artıq sən hiss eləyirsən ki, bu rol üçün sən artıq overqualifiedsən və o mənada sən özünə hansısa yeni pəncərələrdən istifadə edirsən, yeni fərqli şeylərdən. Bu mənada, belə yəni. Aydındır. Əgər bəs hiring manager perspektivindən yanaşsanız məsələyə, siz yeni gələn kadrlardan ən böyük gözləntiləriniz nə olardı? Yəni, fərqi yoxdur, bu bakalavrdan gəlmiş olsun və ya masterdan gəlmiş olsun. Şirkətə baxır. Amazonda işə götürərkən, yəni bizdə odur ki, fast learner, yəni Arifə bir işarə bəsdir. Yəni, bura gələn insanları elə seçirlər ki, sən bunu bir dəfə göstərdin, qutardın, o söhbəti tutur artıq. Yəni, burada da işə başlayanlardan gözlənti o olur ki, hayısı, mən oturum 3 ay, 5 ay nəyisə öyrənim. Bu mənada şeydir, Amazon o mənada yəni tələbkardır. Həm də digər şirkətlərə nəzərən maaş məsələsində də Amazon daha yaxşı ödəyir və daha çox tələb eləyir təbii olaraq. İşə təzə gələnlərdən müəyyən olsa bizim standart prosedurlar var, müəyyən standart treyninglər var, onları keçir. Göndərirlər Associate Experience Week deyilə, bir həftə ambarda işləyirik. Hamı, fərqi yoxdur, istəyirsiniz vice prezident olaraq işə girirsiniz, istəyir adi mühəndis kimi. Ambarda bir həftə göndərilə işləyirsiniz, siz orada prosesi faktik olaraq gözlərinizlə görürsünüz. Və artıq, yəni dediyim kimi, bir ay ərzində bunlar baş verir. Artıq ikinci aydan sən müəyyən şeyləri göstərməyə başlamalısan. Xüsusən üçüncü ay, yəni 90-day review-da sən artıq fiziki olaraq kiçik bir şey də olsa göstərməlisən ki, mən bunu eləmişəm. Yəni, şirkətə fərqi yoxdur, istəyir 100 avro, 1000 avro. Hər hansı bir şey, xeyir qazandıracaq bir şey göstərmək lazımdır. Və mən də o mənada, yəni tələbkarlıq var bu şirkətdə. Amma başqa şirkətlərdə işləmişəm, işə başlayıb, orada nə bilim, onboarding gedir 3 ay, 3 aydan sonra, 3 ay hələ bu, yəni bu kandidat gəzir ortalıqda şeylər öyrənir. Amazon o mənada, bir ay içində sən bunları görüb götürməlisən. Bəs bu yeni gələn insanlardan ən çox gözlənti technical skills tərəfdəndir, yoxsa analytical thinkingdəndir? Yəni, daha çox hansına üstünlük verir şeylər sizin düşüncəyiniz? Yəni, iş elə bir şeydir ki, hər şeyi işdə öyrənir insan. Mən də burada olan hər bir o spesifik şeyləri mən əvvəldən bilmirdim. Əsas odur ki, işə girəndə anlayışın olsun bu şeylərdən, bu söhbətlər tez götürə biləsən. Yəni, xüsusi hansısa tələb olmur. Yəni, işə götürəndə bilirlər ki, mən istehsalatdan gəlmişəm. Heç vaxt e-commerce sahəsində olmamış bir insanam. Əksinə, onlar buna dəyər verirlər ki, sən kənardan gəlib bizim fərqində olmadığımız şeyləri bizə deyə biləsən. O mənada, işə başlayanda analytical və ya technical skill arasında bir ayrım yoxdur. Yəni, hər şey asılıdır. Sənə onu da göstərilə. Yəni, işə başlayanda bu
bu şeyler. Göstərilir ki, bu da alqoritm belə işləyir. Otur bir həftə, nə bilim, iki həftə otur özün üçün test elə, öyrən bu şeyləri. Onsuz da onboarding trainingdə bunlar izah olunur. Yəni dediyim kimi hər şeyin kökündə biraz o tez götürmək qabiliyyəti yatır. Yoxsa ləng olan insanlar biraz çətin yəni. Xüsusən Amazon məsələn probation period 6 aydır. Bir çox insanlar sadəcə 6 aydan sonra deyirlər sağ ol. Yəni kifayət qədər şeydir. Bəzi şirkətlərdə formaldır bu. Əvvəl işlədim BASF şirkətində formal idi. Heç kim yəni ona baxmırdı. Amma Amazon mənada ciddidir. Əsas hansısa şeyləri əzbərə bilmək deyil, yəni tez götürüb qavramaq məsələsidir. Bəs bu son dövrlərdə, yəni bu son 10 ildə daha çox məşhurlaşan bir ifadədir ki, cultural fit və cultural misfit söhbəti var ki, sırf sənin bacarıqlarından əlavə behavioral, yəni davranışın da önəmlidir, yəni xarakter baxımından. Bu, sizcə Amazon üçün önəm daşıyır, yoxsa yox? Əlbəttə daşıyır. Yəni, istənilən iş mühitində bunlar önəmli şeylərdir. Boş yerə demirlər ki, emotional intelligence bu IQ-dan daha vacibdir. Bəzən elə, yəni xüsusən bu krizis dövründə bizim bütün alqoritmlərimiz alt üst oldu. Yəni nəyə görə biz keçdik ən vacib şeyləri çatdırılmaya. Yəni əvvəl alqoritm necə işləyirdi? Ən ucuza bunu necə eləyərəm, çatdıraram belə. Ondan sonra bir günün içində prioritet dəyişildi bizdə ki, vacib məsələn əhalinin vacib istifadə elədiyi şeylərə top prioritet veriləcək. Bunlar götürüləcək, amma məsələn biri oyuncaq sifariş eləyir, onu biz bir günə çatdırdığımızı artıq bir ay ona ETA veririk, yəni belə qeyri-əhəmiyyət daşıyan şeylərə. O mənada speed matters, yəni sürətlə bu şeylərə adaptə olmaq məsələsi var. Belə yəni, sual nə idi? Mən əvvəli yadımdan çıxdı. Yəni mən daha çox cultural, behavioral... Cultural. Cultural-dan danışırdı. Yəni bizdə də hər mühitdən insan var. Hər fərqli etnik diversity məsələsini də Amazon çox ciddi alır. İstənilən etnik, dini və s. yəni backgroundlardan insanlar və buna dəyər verir. Bu insanların misfit dediyim, yəni hər şirkətin ayrı kültürü var, bu təbii məsələdir. Burada da misfit olan insanlar ola bilər. Yəni dediyim ki, Amazonun müəyyən ideologiyası var və bunu qəbul eləmək lazımdır. Bu işdə tətbiq eləmək lazımdır, yəni sadəcə olaraq. Bəzi insanlar deyir, mən bunu qəbul eləmə, bu bir növ cultural misfit sayılır. Yəni, hər şirkətin öz kültürünə adaptasiya olmaq məsələsi. Amma yəni, başqa, dediyim kimi, yəni təməl şeylər var, biznesin qaydaları var, başqa departamentdə olan insanlarla əlaqə qurmaq, yəni etika var. Yəni bu qaydaları gözləmək lazımdır. Təcrübəsiz insanlar olur, bilmir. Yəni bəzi hallarda bu səhvlər bağışlana bilən olur, amma bəzi hallarda məsələn çox böyük səhv olanda artıq o həm o işçi üçün də, gələcəyi üçün də böyük mənada bir minusdur. Amma hər şey, yəni mən yanaşmam budur ki, ağılla və iş mühitində heç vaxt emosionallığa qapılmaq olmaz. Elə iş mühitində olmuşam ki, yəni sırf bəzi insanlar sırf qıcıqlandırmaqla məşğuldur səni. Yəni bütün sutka ərzində səni qıcıqlandırmaqla məşğuldur. Amma o tip insanlarla məşğul olmağın yolu aqressiya deyil. Qəti surətdə iş mühitində aqressiya yol vermək olmaz. Sakit şəkildə bunun özü bir ayrı elmdir. Yəni, bu tip insanlarla nə cür baş eləmək lazımdır? Bunun özü ayrı bir elmdir ki, zamanla, təcrübə ilə qazanırsan. Yəni, culture təbii ki, önəmlidir. Bu culture-a uymaq təbii ki, önəmlidir. Və insan müəyyən o biznes mühitinin müəyyən qaydalarını ki, hər yerdə keçərlidir bu. Sən, məsələn, hierarxiya məsələsi var. Yəni, sənin müdürün var, onun müdürü var. Müəyyən şeyləri gözləmək lazımdır. Bəzi hallarda bu işçi atlanır, öz müdürünü gedir, onun müdürü ilə danışır. Bu kimi şeylər xoş qarşılanmır. Xoş qarşılanmır. Yəni, bu təməl şeylərdir ki, hər iş yerində olan və bəzilərdə şirkətə spesifik olan şeylərdir ki, bunları öyrənib, bunlara əməl eləmək lazımdır, təbii ki. Amma misfit insan ola bilir. Və onların da axırı dediyim kimi 6 aydan sonra sağ ol deyirlər elə insanlara. Çox sağ olun. Yaşar, bir sonda ümumi şəkildə overall hər hansı məsləhətiniz və motivationınız incoming data analyst scientistlər üçün, bu sahəyə maraq göstərən insanlar üçün, əgər sözünüz varsa.
Mən, yəni bu şeydən, bu suallardan əvvəl də dedim. Təzə təcrübəsiz insanlar üçün özünü güclü göstərməyin. Yəni bu təzə başlayanların problemi odur ki, real iş görməmiş olurlar bu mənada. Amma o yarışma hekatonların özündə real data var. Yəni siz işə götürənlərə göstərə bilərsiniz ki, mən bu real datanı, real məsələləri həll eləmişəm. Nə olsun mən, yəni təbiidir ki, mən indi məzun oluram. Təbiidir ki, 5 il 10 il iş eksperiyensim yoxdur. Amma bu bacarıqlarım var. Bu kimi şeylərdə xal yığmışam, reyting yığmışam. Özünü inkişaf elətdirmək. Məsələn, Python bilirsənsə R da öyrən, Java da öyrən. O hökm deyil ki, sən onların hamısını mütləq şəkildə perfect biləsən. Əsas birini yaxşı səviyyədə bil, digərlərindən də anlayışın olsun. Və davamlı continuous learning, yəni hər gün öyrənmək, hər gün öyrənmək, işlərə sənəd vermək hər yerə. O elə bir mərhələdir ki, elə sənə demişdim. Yəni insan üçün biraz psixoloji cəhətdən, emosional cəhətdən çətin mərhələdir. Və bəzi hallarda məndə də yaşanıb, bu 100 yerə, 200 yerə sənəd vermişəm, hər şeydən rejection gəlib və axırda insan onu düşünməyə başlayır ki, ya doğrudan mən heç kimə lazım deyiləm, yəni mənim kimi bir adam. Bu cür çətin periodlardan keçir insan. Sadəcə olaraq soyuqqanlı olmaq lazımdır və bu şeylərin, aldığın rejectionların sənin intelligence-ından, sənin bilik və bacarıqlarından çox da əlaqəsi olmadığını düşünmək lazımdır ki, həqiqətən belədir. Yəni işə götürmə prosesi çox subyektivdir. Mənə Amazonda başqa bir vaxtı da interview eləmişdilər. 5 saat interview eləmişdilər və sonda mənə dedilər ki, sorry, sən bizim kompaniyaya uyğun deyilsən. Ondan sonra bir 3 ay, 4 ay keçdi, bu birisilər interview elədilər. Heç interview qurtarmamış dedilər ki, bizim axtardığımız insan sənsən. Sən nə vaxt başlaya bilərsən? Yəni çox subyektiv bir şeydir bu iş axtarma prosesi, işə qəbul prosesi. Xüsusən sən indi Amerikadasan və adın onlara çox da şey gəlmir, tanış gəlmir. Bu kimi şeylərin də problemləri. Yəni bu research ilə də təsdiqlənmiş bir şeydir. CV-lərə eləmişlər, yəni bir çox alimlər eləmişdilər. CV-lərin bəzilərinə qara dərili səslənən adlar yazmışdılar. Adnan, məsələn bir pozisiyada ora sənəd verəcəklər. Adı qara dərililərə daha çox məxsus olan adlar və eyni CV-ləri ağ dərililərin adlarından dəyişdirib iki şey formada göndərmişlər və böyük hallarda, yəni orada bir ayrı seçkilik olmuşdu. Yəni sırf ad məsələ, eyni CV, ha, hər bir şey eyni. Yəni bu kimi reallıqları da görmək lazımdır. Yəni sənin adın, soyadın oradakilərə çox da çəkici gələ bilməyə bilər. Orada oturan insan, yəni bu şey deyil ki, yəni orada oturan insan sadəcə baxır CV-yə, ad gəlmir, tullayır bir kənara məsələn, tanış gəl. Sən ona görə ona bir şey deyə bilməzsən, belə bir qayda qanun yoxdur yəni. Amma ki bu kimi şeylər insanların şuur altında baş verir. Ona görə sadəcə səbirlə bu prosesi davam eləmək lazımdır. Fərqi yoxdur, böyük şirkət olsun, balaca şirkət olsun, lap startup olsun ki, sənə ən azından başlanğıc üçün müəyyən xərclərini ödəyəcək qədər bir pul təklif eləyən şey olsun. Yəni başlanğıcda böyük maaş arxasına yəqin ki, getmək düşünmək ağla batan deyil. Pozisiyanın adı fərq eləməsin. Fərqi yoxdur. Yəni məncə bir yerdən başlamaq üçün mən fərq qoymazdım. Yəni demişdim sənə də, lap Excel-lə işləyən, nə bilim VBA-da makro yazanlar kim olsa olsun. Sadəcə başlanğıc üçün ki, sən bir yerə qırmaq atıb ilişəsən və orada ondan sonra daha rahat oturub özünə daha fərqli yerlərdə iş axtarasan. Yəni bunu məsləhət görərdim mən sənə. Aydın Yaşar. Çox sağ olun. Minnətdaram sualların hamısına cavab verdiyiniz üçün. Mənim suallarım bitdi aslında burada. Mən hazırda recording istəyirəm.